Salam, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 9-u olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Prezident İlham Əliyev Qurban Bayramı münasibəti ilə Azərbaycan xalqını təbrik edib. Dövlət başçısı bildirib ki, Qurban Bayramı İslam dininin bəşəriyyətə mənəvi, əxlaqi qurtuluş yolu kimi göndərilməsi ilə əlamətdardır. Bu bayram müsəlmanların Allaha sevgisini, haqq-ədalət naminə hər cür fədakarlığa hazır olduğunu təcəssüm etdirir. Qurban mərasimlərini hər ölkəmizdə böyük təntənə və ruh yüksəkliyi ilə qeyd olunduğunu deyən dövlət başçısı, Allahın adına kəsilən qurbanlarda xalqımızın rifahı və əmin-əmanlığı üçün dualar edildiyini bildirib. Azərbaycanın müstəqilliyi uğrunda və əzəli torpaqlarının işğaldan azad olunmasında canlarını fəda edən qəhrəman şəhidlərimizin ölməz xatirəsini dərin ehtiramla yad edən dövlət başçısı onlara uca yaradandan rəhmət, yaxınlarına səbir diləyib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhəddinin Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Yuxarı Ayrım yaşayış məntəqəsi istiqamətində yerləşən ordumuzun mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Ermənistanla bir ilə yaxın aparılan sülh danışıqlarının heç bir nəticəsini görmədik. Bundan sonra Azərbaycan növbəti addımı atdı və bu, gələcək sülh müqaviləsinin təməl baza prinsiplərinin tərtib edilməsi, eləcə də Ermənistan tərəfinə ötürülməsi ilə bağlı idi. Sonrakı mərhələdə bəli, siyasi, diplomatik fəallıq yaşandı və bu fikirləri jurnalistlər açıqlamasında Xarici İşlər Naziri Ceyhun Bayramov səsləndirib. Nazir əlavə edib ki, hələ də Ermənistan cəmiyyətində revanşist çıxışlar edən qruplar olsa da fərqli fikirlər də mövcuddur. Nazir həmçinin sərhədlərin delimitasiya və demarkasiyası məsələsinə toxunub. Tarixlə bağlı hələ ki aydınlıq yoxdur. Siz bilirsiniz ki, uzun sürən danışıqlar nəticəsində komissiyaları formalaşdırmaq mümkün olmuşdur. Eyni zamanda məhz Azərbaycan tərəfi bunu normal sivil qaydada delimitasiya komissiyasının yaradılması və mütəxəssislər tərəfindən danışıqlar yolu ilə, müzakirələr yolu ilə, sənədlər hüquqi əsası olan bütün tarixi sənədlərin də deməli araşdırılması yolu ilə bu prosesi aparmaq lazımdır. Ötən gündən diplomatiya həftəsinə start verilib. Ənənəvi olaraq təşkil edilən layihədə bu il ən önəmli istiqamətlər post-münaqişə dövründə sülh, eləcə də bərpa quruculuq, bölgənin inkişaf etdirilməsi və 30 il ərzində törədilən hərbi cinayətlərdir. Layihə çərçivəsində iştirakçıların Şuşaya səfəri də nəzərdə tutulub. Qeyd edək ki, proqram Xarici İşlər Nazirliyi və ADA Universitetinin birgə təşkilatçılığı ilə keçirilir. Müəllimlərin işə qəbulu üzrə test imtahanlarına başlanılıb. İmtahanlarda iştirak etmək üçün 60 mindən çox namizəd qeydiyyatdan keçib, 54 mindən çox namizəd isə test mərhələsinə dəvət edilib. Bu il ilk dəfə 5000 namizədin eyni anda imtahana qoşulması təmin olunacaq. Əvvəllər 19 gün davam edən imtahanlar indi cəmi 7 gündə tamamlanacaq. Bu il qaydalarda da müəyyən dəyişikliklər olunub. Belə ki, artıq namizədlərə 120 dəqiqəlik bir imtahan müddəti veriləcək. Onlara ötən illərdə olduğu kimi 60 sual təqdim olunacaq. Bunlardan 20-si metodika və pedagogika bölməsi, digər 40 sual isə ixtisas üzrə təqdim olunacaq. İxtisas üzrə suallar 2 balla, hər yanlış cavablandırılmış sual isə mənfi 0.5 balla qiymətləndiriləcək. Düz cavablandırılmış hər sual isə 2 balla qiymətləndiriləcək. Metodika bölməsi üzrə isə hər düzgün cavab 1 balla, səhv cavablandırılmış sual isə mənfi 0.25 balla qiymətləndiriləcək. Və sonda Azərpoçtun Abşeron rayonunda yeni filialının açılışı olub. Müştərilər yenilənmiş filialda artıq daxili və beynəlxalq poçt göndərişləri, pul köçürmələri, kommunal ödənişlər kimi bir sıra xidmətlərdən istifadə edə bilərlər. İki geniş əməliyyat zalından ibarət olan bu filialda 30 nəfərdən artıq əməkdaş vətəndaşlara xidmət göstərəcək. Nağdsız ödənişlər üçün post terminallar da quraşdırılıb. Bundan öncəki dövrdə Azərpoçtda yalnız Mastercard sistemi işləyirdi və bizim post terminallarda ödənişlər Mastercard-dan qəbul olunur. Problemin həlli də onda olmalıydı ki, əslində biz Visa ilə başladıq əməkdaşlıq etməyə və artıq son bir aydır ki, bizdə bütün post terminallarda Visa ödəniş kartları qəbul olunur. Onu da nəzərə almalıyıq ki, əgər ümumiyyətlə dünya bazarına baxsaq, Visa ilə Mastercard-ın pay bölgüsü 70% Visa kartlardır, 30% Mastercard-dır. Nəticədə bizdə bu normal hal idi ki, insanlar düşünürdülər ki, post terminal işləmir. Əslində post terminal işləmir deyil, sadəcə Visa sistemi yox idi.
Belə hörmətli tamaşaçılar, bu saatdan da sizə çatdıracağımız xəbərlər bunlar idi. ITV Xəbərin növbəti buraxılışı saat 12:00-da efirdə olacaq. Sağ olun.